2022 ilin oktyabrın 6-sında Fransa Prezidenti Macron ve Avropa İttifakı Şurasının sədri Michelin desteğiyle Azerbaycan Prezidenti ile razılığa geldi ki, 1991-ci il Almata bəyanaməsinin əsasında münasibətlərimizi normallaşdıraq. Buna əsasən keçmiş Sovet Ermənistanı və Sovet Azərbaycanı bizim dövlət sərhədlərimizə çevrilsin. Üç gün əvvəl Avropa İttifaqı Şurasının sədri Charles Michelin vasitəçiliyi ilə biz addım atdıq ki, Ermənistan 86,6000 kvadrat kilometrlik Azərbaycan ərazisini, Azərbaycan isə 29,8000 kvadrat kilometrlik Ermənistan ərazisini tanısın.